Hər vaxtınız xeyirli olsun. Sıfırdan NFT satmaq videosunun 2-ci bölümündə xoş gördük. Bugün özümüzə MetaMask hesabı açacağıq. MetaMask nədir? Biz NFT-lərimizi satanda bizə gələn pul nəqd olmadığı üçün rəqəmsal bir pul qəbiyyə ehtiyacımız var. MetaMask də içində müxtəlif kriptovalyutaları saxlamağa imkan verən pul qabıdır. İndi yükləməyə başlayaq. Google-a daxil oluruq, axtarış yerinə yazırıq metamask.io. Sayt açılır, burada yüklə deyirik. Daha sonra Chrome üçün MetaMask-i yükləyin. Bizi birbaşa göndərir Google Chrome-un uzantılar mağazasına. Burada yüklə sözünün üstündən vuraq. Bir neçə dəqiqə sonra yükləmə tamamlanır. Yükləmə tamamlanandan sonra yuxarıdakı uzantılar hissəsindən MetaMask-i bura sabitləyirik. Artıq istədiyimiz vaxt bir toxunuşla MetaMask-imizi görə bilərik. İndi hesabımızı açaq. Başla sözünə basırıq, hər şeyi sıfırdan başladığımız üçün cüzdan oluşdur deyirik. Şərtləri qəbul edib şifrə yaratmalıyıq. Buradan MetaMask bizə qısa bir məlumatlandırma videosu göstərir. Davam edəndə qabağımıza belə bir səhifə gəlir. Bu demək olar ki, ən önəmli hissədir. Ortadakı kilid işarəsinə basanda MetaMask bizə 12 ədəd təsadüfü söz verəcək. Bu sözləri bir yerə yazın və çox yaxşı qoruyun, çünki bu sözlərə sahib olan hamı sizin MetaMask hesabınıza sahib ola bilər. Sözləri görəndən sonra növbəti səhifədə həmin sözləri eyni ardıcılıqla seçirik. Bunu da tamamlayandan sonra artıq bir MetaMask hesabına sahibik. Və beləcə ikinci bölümdə yekunlaşdı. Növbəti videolarda görüşmək ümidi ilə hələlik.